Azərbaycanda mövcud kredit şərtləri fermerlərin böyük əksəriyyəti üçün müxtəlif səbəblərə görə əlverişli deyil. Bunu Kənd Təsərrüfatı Nazirinin müavini İlhamə Qədimova 2-ci Agrobiznes forumunda çıxışı zamanı deyib, vurğulayıb ki, Kənd Təsərrüfatı məhsulları istehsalçılarının öz fəaliyyətlərini agrotexniki normalara uyğun aparmaları üçün böyük həcmdə dövriyyə vəsaitlərinə ehtiyac var. Nazir müavini onu da əlavə edib ki, işğal altında olan torpaqları azad edilməsi əkin dövriyyəsinə yeni ərazilərin daxil edilməsinə zəmin yaratdı ki, bunun da müqabilində məhsul istehsalını artırmaq mümkündür. Müzəffər ordumuzun işğal altında olan torpaqlarımızı azad etməsi, bölgədə kənd təsərrüfatının bərpası və yenidən inkişaf etdirilməsi üçün imkanlar yaradıb. Əkin dövriyyəsinə yeni ərazilərin daxil edilməsi məhsul istehsalını artırmış olacaq, bölgənin münbit torpaqları taxıl, tərəbəz və meyvə istehsalını artıracaq. Heyvandarlığın inkişafına təkan verəcək. Hazırda azad olunmuş ərazilərdə həyata keçirilən mühüm infrastruktur layihələri kənd təsərrüfatının inkişafına da dəstək olmuş olacaq. Sahibkarların bütün vasitələrdən maksimum və optimal şəraitdə istifadə etmələri kənd təsərrüfatında yararsız torpaqların bərpasına, su itkisinin minimumlaşdırmasına, müasir texnologiya və gübrələrdən səmərəli və düzgün istifadə edilməsinə gətirib çıxarmaqla bu sahədə sahibkarlığın inkişafını sürətləndirəcəkdir.